Deyir varlığıyla dost olub yoxsula gülmə, çox da havalanıb coşma dünyada. El səni istəyib qabağa çəksə, ağır ol, alçağa düşmə dünyada. Dərdini bölüşdür qədri bilənlə, vəfalı dost olmaz üzə güləndən bir adam ki, səni öl desə yalandan onun körpüsündən keçmə dünyada. Yaxşı oğul, əgər bir yaxşı ata, ölüncə heç kəsə yetirməz xata, yeri gəlsə, yeri gəlsə xeyir verər lata, onun arxasından qaçma dünyada. Əl əsgər, əl əsgər sözlərin söylənir adnan, Arif məclisində hər ispatınla, vallah bir dost sənlə ola sirri yadınla, onu düşməndən seçmə dünyada. Onu düşməndən seçmə dünyada. Aldı görə bir İbrahim Beş dostunu de.